Salam hər vaxtınız, xeyir olsun hörmətli izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Romana qəsəbəsində belə bir şəxsi tikili və hazırda yaşayış olan həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Romana Gülçülük qəsəbəsi. Araz marketin yaxın məsafəli 2 sot yarım torpaq sahəsinin içərisindədir. 2 mərtəbə 6 otaqdan ibarətdir. Evin içi tam təmirlidir. Yerdən 6-7 daş hündürlüyü var. Bu evimizin həyəti yanı sahəsi. Həyətdə heyvanlar üçün yuva nəzərdə tutulub. Bar verən meyvə ağacları da var. İkinci mərtəbədən balkona çıxışı var. Həyətdə hamam və sanitar qovşaq var. Ayrı-ayrılıqda yerləşir. Evin içərisində də hamam otağı var. Evin ümumi sahəsi 180 kvadrat metrdir. Bu evin mətbəxi. Sənədi kupçadır. İndi isə daxil olaq. Evin içi ilə də sizi tanış edim. Qiyməti cəmi 67 min manat. Real alıcıya da qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Bu birinci mərtəbənin qonaq otağıdır. Yataq otağımızın birini sizə göstərə bilməyəcəm. Ev sahibləri orada əyləşdiyinə görə. Evin dörd tərəfi də qoşadaşından tikilib. İstilik sistemi də kombidir. Pləşənin altı kladovkadır. Bu da evimizin ikinci mərtəbəsi. İkinci mərtəbə mansard tipdə dizayn olunub. Burada qoşadaşdır. Bu da ikinci yataq otağı. Sənəd kupça, qiymət 67 min manat. Evlə bağlı əlavə nə sualınız varsa, zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkürlər.